real qardaşlarımız gələr danışaq. İnşallah. Dəyişiləniz adı heç nə yoxdur. Bes kraskadır. Maşın Rəşid Dağlı maşındır. Dəyişiləniz adı heç nə yoxdur. Gənə də deyirəm. Məhz hadisə də bu maşında törədilir. Allah qapısını açsın. Allah bağlı qapıdan. Arxasında olan dostlarımız, dayılarımız, əmilərimiz, qardaşlarımız. Hamısı mükəmmək olsun. Rəşad Dağlı maşını. 2017-2017. 54 min original probeq. 54 min original probeq. Real müştəri gəlsin qardaşımızın özü ilə alınlar. Maksimum. Maksimum.